Rusiya ilə Azərbaycan arasında bütün sahələrdə olduğu kimi iqtisadi sferada da əməkdaşlıq uğurla davam etdirilir. Bu mövzu Rusiya prezidentinin Azərbaycana sonuncu səfərində də diqqət mərkəzində idi. Xüsusilə son illər Rusiyanın regionları ilə əlaqələrin inkişaf etdiyini nəzərə alsaq, Kirov vilayəti də bu əməkdaşlığın bir hissəsi olmaq niyyətindədir. Ətraflı Kirova ezam olunmuş xüsusi müxbirimiz Zakir Musayevin reportajında. Azərbaycanla qarşılıqlı faydalı əməkdaşlığı genişləndirmək, mövcud olan çox şaxəli əlaqələrin hazırki geosiyasi gerçəklərə uyğun inkişaf etdirmək rəsmi Moskvanın xarici siyasətində mühüm yer tutur desək, yanılmarıq. Son illərdə bu əlaqələr bütün sahələrdə qarşılıqlı maraqlar çərçivəsində yüksələn xəttlə inkişaf edir. Strateji tərəfdaşlığın pozitiv yönləri özünü həm də Rusiya regionları ilə Azərbaycan arasında iqtisadi ticari əlaqələrin genişlənməsində də göstərir. Rusiyanın Kirov vilayəti də bu mənada istisna deyil. Kirov Rusiyanın 3 adı olan yeganə şəhəri hesab olunur. Bu il 650 illiyini qeyd edən şəhər müxtəlif illərdə Vyatka və Xlınov kimi tanınıb. İqtisadiyyatının əsasında istehsal duran Kirov yerli məhsulları üçün yeni satış bazarları axtarışındadır. Son illər Rusiyanın bu vilayəti 63 ölkəyə, o cümlədən Azərbaycana 128,3 min kubometr meşə materialları ixrac edib. Əməkdaşlığı genişləndirmək üçün Kirovlu iş adamları Azərbaycana biznes missiya təşkil etməyi nəzərdə tuturlar. Bir-birimizə təklif edə biləcəyimiz çox şey var. Bizə həm də Azərbaycandan keçən cənub marşrutu maraqlandırır. İstifadə edə biləcəyimiz dəmir yolu, su yolu əlaqələrimiz var. Eləcə də maşınqayırma və ağac emalı sənayesində də əməkdaşlıq edə bilərik. Təbii ki, Azərbaycanın kənd təsərrüfatı məhsulları, xüsusən də tərəvəz və meyvələri yüksək keyfiyyətləri ilə tanınır. Biz Rusiyanın şimal bölgəsi olaraq bu sahədə də iş birliyinə sevinərdik. Kirov ağır maşınqayırma, təyyarə və dəzgahlar, ağac emalı və yüngül sənaye məhsulları, məşhur Dımkova oyuncağı ilə tanınır. Heyvandarlıq isə Kirov vilayətinin kənd təsərrüfatının ən mühüm sahəsidir. Bu sahədə də Azərbaycanla əməkdaşlıq diqqət mərkəzindədir. Kirov vilayətində heyvandarlıq, xüsusən də sütçülük çox inkişaf edib. İctimai sektorda saxlanılan inəklərin təxminən 70%-i damazlıqdır. Biz Azərbaycanla ilk növbədə damazlıq işlərində təcrübə mübadiləsi, damazlıq məhsulların, xüsusən də Holstein cinsindən olan düyələrin tədarükündə qarşılıqlı fəaliyyət göstərmək istərdik. Müxtəlif oyuncaqlar, dinozavr, dondurma, şokolad, karamel və kosmonavtika muzeyləri ilə məşhur olan Kirov vilayətinin Azərbaycanla humanitar bağı da möhkəmdir. Məsələn, Tsiolkovski adına kosmonavtika muzeyində əslən Azərbaycandan olan Sovet İttifaqı qəhrəmanı kosmonavt Musa Manarovun kosmik dünyaya bəxş etdiyi töhfələr böyük ehtiramla xatırlanır. Azərbaycanda da bütün sivil ölkələrdə olduğu kimi astronavtikaya və kosmosa böyük maraq göstərilir. Biz bilirik ki, Azərbaycandan çox kosmonavt var. Onlardan birini Musa Manarovu şəxsən tanıyıram. Siz onun fotosunu da muzeyimizin sərgisində görə bilərsiniz. Xüsusilə bu fotoda Musa Manarovun kosmonavtımız Viktor Savinikla birlikdə 1988-ci ildə Mir stansiyasında çalışdığı görünür. Ölkələrimiz arasında əlaqələr inkişaf edir və biz müxtəlif layihələrdə, o cümlədən ayın tədqiqində iştirak edirik. Ölkəniz bu proqrama böyük maraq göstərir və hesab edirəm ki, tezliklə Rusiya ilə Azərbaycan arasında kosmonavtika sahəsində birgə layihələr haqqında daha çox xəbər eşidəcəyik. Bir sözlə, Rusiya ilə Azərbaycan arasında bütün sahələrdə əməkdaşlıq fəal şəkildə inkişaf edir. Hər iki tərəfdən səmərəli dövlət dəstəkli iqtisadi əlaqələr güclənir. Əbəs deyil ki, ötən il iki ölkə arasında ticarət dövriyyəsi rekord rəqəmlərə çatıb və bu tendensiya artan templə davam edir. Azərbaycanın əlverişli biznes və investisiya mühiti, işğaldan azad edilmiş torpaqlarımızın geniş potensialı, regional əməkdaşlığın, o cümlədən Rusiya ilə tərəfdaşlığın inkişafı üçün yeni perspektivlər açır. Görünən odur ki, Kirov vilayəti də daxil Rusiyanın bir sıra regionları bu əməkdaşlığa töhfə verməyə hazırdır. Zakir Musayev, Müşfiq Balayev, Azərbaycan Televiziyasının Rusiya bürosu, Kirov.